Salam, İqtisadiyyat Xəbərləri efirdədir, studiyada mənəm Namiq Əliyev. Öncə iqtisadi xülasə ilə başlayırıq. Özbaşına tikinti işlərinin aparılmasına görə cərimələr artırılır. Bu məsələ Prezident İlham Əliyevin bugün təsdiqlədiyi İnzibati Xətalar Məcəlləsinə olunan dəyişiklikdə əksini tapıb. Məcəlləyə əsasən müvafiq icra hakimiyyəti orqanının icazəsi alınmadan Şəhər Salma və Tikinti Məcəlləsində müəyyən edilən tikintisinə icazə tələb olunan tikinti obyektlərinin inşasına görə fiziki şəxslər 800 manatdan 1000 manata qədər, vəzifəli şəxslər 2500 manatdan 4000 manata qədər, hüquqi şəxslər isə 20000 manatdan 25000 manata qədər məbləğdə cərimə ediləcək. Ölkədə nağdsız ödənişlərin təhlükəsi ilə bağlı ciddi problem yoxdur. Bu fikri Mərkəzi Bankın Milli Ödəniş Sistemlərinin İnkişafı və Nəzarət Şöbəsinin rəisi Ramil Mahmudov səsləndirib. Bildirib ki, Mərkəzi Bankın kiber təhlükəsi ilə bağlı yeni qəbul etdiyi strategiya bankların IT ödəniş sistemlərinin təhlükəsi tələblərini artıracaq. Azərbaycanda 5 ayda mobil rabitəyə 450 milyon manatdan çox vəsait xərclənib. İnformasiya və rabitə sahəsində fəaliyyət göstərən müəssisələr tərəfindən 2023-cü ilin yanvar-may aylarında əvvəlki il müvafiq dövrü ilə müqayisədə göstərilmiş xidmətlərin dəyəri real ifadədə 13,5% artaraq 1168,7 milyon manat təşkil edib. Dövlət Statistika Komitəsindən bildirilib ki, bu xidmətlərin 76,7% əhali tərəfindən istehlak olunub. Xidmətlərdən əldə edilən gəlirin 36,6%, yəni 450,9 milyon manatı mobil telefon rabitəsi sahəsində formalaşıb. Azərbaycan-Rusiya sərhəddindəki yaraq qazmaları avtomobil buraxış məntəqəsinin yenidən qurulması işləri davam etdirilir. Bu barədə Rusiya Nəqliyyat Nazirliyi məlumat yayıb. Bildirilib ki, yenidən qurma işlərinin 80% yerinə yetirilib. Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizinə daxil olan yaraq qazmalar sərhəd buraxış məntəqəsi Azərbaycan, İran və Hindistana yüklərinin daşınmasını təmin edir. Yenidən qurma işləri başa çatdıqdan sonra məntəqənin gündəlik buraxış qabiliyyətinin təxminən 3 dəfə artaraq 1400 nəqliyyat vasitəsi və 5100 nəfərə çatacağı ehtimal edilir. Azərbaycan BMT-nin dayanıqlı inkişaf məqsədləri indeksinə könüllü hesabat təqdim edən az sayılı ölkələrdəndir. Regionda BMT-nin dayanıqlı inkişaf məqsədləri dialoqları təşəbbüsünə ilk olaraq da Azərbaycan qoşulub. Nəticədə Azərbaycan 2010-cu ildə orta insan inkişafı statusuna malik ölkələr qrupundan çıxaraq yüksək insan inkişafı kateqoriyasına daxil olub. Azərbaycan indiyədək inklüziv inkişaf indeksinə 3 könüllü milli hesabat təqdim edib. Növbəti hesabatın isə 2024-cü ildə təqdim edilməsi planlaşdırılır. 2030-cu ilə doğru Azərbaycanda sosial-iqtisadi inklüzivlik mövzusunda keçirilən ikinci dayanıqlı inkişaf məqsədləri dialoqunda bildirildi ki, dünyada bu istiqamət üzrə könüllü hesabat təqdim edən ölkələrin sayı azdır. BMT-nin bu layihəsinin qəbul olunmasından təxminən 8 il, yəni bu proqramın həyata keçirilməsi üçün müəyyənləşdirilmiş vaxtın yarısı keçibdir. Lakin bu müddət ərzində bu proqramın həyata keçirilməsi üçün nəzərdə tutulan vəzifələrin həyata keçirilməsi və yaxud əldə olunması istiqamətində bu qədər də öyünmək üçün əsas veriləcək nailiyyətlər əldə edilməyibdir. Ola bilsin ki, bunun obyektiv səbəbləri var. Regionda BMT-nin dayanıqlı inkişaf məqsədləri dialoqları təşəbbüsünə ilk olaraq Azərbaycan qoşulub. Azərbaycan hökuməti dayanıqlı inkişaf məqsədlərinin həyata keçirilməsi üzrə öhdəliklərə böyük əhəmiyyət verir. Elə bunun nəticəsidir ki, Azərbaycan 2010-cu ildə orta insan inkişafı statusuna malik ölkələr qrupundan çıxaraq yüksək insan inkişafı kateqoriyasına daxil olub. Strategiyanın icrası nəticəsində ölkə iqtisadiyyatının hər il orta hesabla 3-4% artması, qeyri-neft qaz ödəyiminin isə illik orta hesabla 5% artımı, habelə özəl sektorun iqtisadiyyatda payının 88%-ə çatdırılması əsas hədəflərdəndir. Son 3 ildə 4-cü sənaye inqilabının çağırışları nəzərə alınaraq dövlət sifarişinin formalaşdırılması zamanı diqqət, texniki, texnoloji və təbiət ixtisaslarının artırılmasına verilib. Dövlət hesabına təhsil alan tələbələrin sayı artırılıb. Əgər 2018-ci ildə dövlət sifarişinin ümumi qəbul planında xüsusi çəkisi 27% təşkil edirdisə, hal-hazırda bu rəqəm 50% çatıb. BMT və onun tərəfdaşları Azərbaycanda dayanıqlı inkişaf məqsədlərinə nail olmaq istiqamətində dayanıqlı inkişafın iqtisadi, sosial və ekoloji aspektlərini əhatə edən 17 dayanıqlı inkişaf məqsədləri, 88 hədəfi və 119 göstəricini prioritetləşdirib.
Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlər və 2022-2026-cı illərdə sosial-iqtisadi inkişaf strategiyasında sosial ədalətə əsaslanan dinamik, inklüziv cəmiyyətin Azərbaycanın 2030-cu ilədək inkişafının 5 prioritet istiqamətindən biri kimi müəyyən edilməsini alqışlayırıq. İnklüziv artım və sosial inklüzivlik dayanıqlı inkişaf məqsədlərinin əsasında dayanır və 2030-cu ilədək dayanıqlı inkişaf gündəliyinin əsas prinsipi olan heç kəsi kənarda qoymamaq prinsipinə uyğundur. Strategiyanın icrası sosial məsələlərin həllində də mühüm rol oynayıb. Son 4 ildə 2019-cu ildən başlayaraq ölkədə 4 milyon nəfəri əhatə edən 4 sosial islahat paketi icra olundu və bu sosial islahat paketləri çərçivəsində vətəndaşlarımıza ödənilən vəsaitin məbləği illik olaraq 6,8 milyard manat artırıldı. Dialoqda vurğulandı ki, dünyada baş verən qlobal böhran, müharibə və pandemiyanın mənfi təsirlərinə baxmayaraq, Azərbaycanda ümumdaxili məhsul 3,4 dəfə artıb. Yoxsulluq səviyyəsi 50%-dən 5,5% endirilib. Pandemiya dövründə Azərbaycan hökuməti sahibkarlar və iş adamlarına yardım etməklə yanaşı geniş sosial proqram da həyata keçirib. Samir Cabbarov, Sultan İbrahimov, İqtisadiyyat Xəbərləri. Bugünə kimi taxıl sahələrinin 15-16%-ində biçin işləri yekunlaşıb. 28 ton yaş barama isə təhvil verilib. Bu barədə Kənd Təsərrüfatı Naziri Məcnun Məmmədov məlumat verib. Nazir təbiət hadisələri nəticəsində fermerlərə dəyən zərərin araşdırıldığını da bildirib. Onun sözlərinə görə hazırda Aqrar Sığorta Fondunun ekspertləri qiymətləndirmə prosesini həyata keçirir. Əlbəttə ki, sığorta olunmuş bütün fermerlər, onların əkin sahələri, iş adamlarının əkin sahələri müvafiq olaraq qiymətləndiriləcək və onlara ödənişlər həyata keçiriləcək. Sığortanın nə qədər önəmli olduğunu təbiətin şıltaqlığı bizə ildən ilə göstərir və ona görə də bütün fermerləri, iş adamlarını aqrar sığortaya qoşulmasına və könüllü sığorta etdirmələrinə bu minvalla dəvət edirəm. Davam edirik. Bu ilin yanvar-may aylarında Azərbaycanda 3,1 milyard manatlıq kənd təsərrüfatı məhsulu istehsal olunub. Dövlət Statistika Komitəsinin məlumatına görə bu məbləğin 2,4 milyard manatı heyvandarlıq, 744 milyon manatı isə bitkiçilik məhsullarının payına düşüb. Əvvəlki ilin müvafiq dövrü ilə müqayisədə istehsal 5,2, heyvandarlıq məhsulları üzrə 3,5, bitkiçilik məhsulları üzrə isə 10,9% artıb. 5 ayda quş əti də daxil olmaqla diri çəkidə 227 min ton ət, 910 min ton süd, 919 milyon ədəd yumurta, 12 min ton yun, 119 ton barama istehsal edilib. İyun ayının birinə kimi tarlalardan 82 min ton taxıl, 772 min ton kartof, 385 min ton tərəvəz, 29,5 min ton meyvə və gilə meyvə, 496 ton yaşıl çay, yarpağı yığılıb. Dünyada palma yağı ilə bağlı gərginlik artır. Əgər 2022-ci ildə əsas istehsalçılar ixraca məhdudiyyət tətbiq etmişdilərsə, indi vəziyyət tamamilə başqadır. Avropa Komissiyasının apreldə qəbul etdiyi qərar İndoneziya və Malayziyada ciddi narahatlıqlar doğurub. Bəs qərarın mahiyyəti nələrdən ibarətdir və istehsalçı ölkələr hansı tədbirləri planlaşdırır? Cavabı əməkdaşımız Vüqar Ələsgərovun sürətində. Avropa Parlamentinin apreldə qəbul etdiyi qanun Asiya və Afrikada bir çox ölkəni narahat edir. Qanuna görə 2020-ci ildən sonra meşələrin qırılması ilə yaradılan əkin sahələrində yetişdirilmiş soya, kakao, kömür, mal əti, çay və palma yağının Avropa İttifaqına idxalı qadağan edilir. Məqsəd biomüxtəlifliyi qorumaq və ekosistemin məhv olmasının qarşısını almaqdır. Qərardan ən çox narahatlıq keçirən Malayziya və İndoneziyadır. Dünyada istehlak olunan palma yağının 85% bu iki ölkədə istehsal olunur. Avropa İttifaqı isə bu iki ölkə üçün üçüncü bazardır. Malayziya və İndoneziyanın istehsal etdiyi xam mal digər ölkələrdə ayrı seçkiliyə məruz qalmamalıdır. İki ölkə birgə əməkdaşlıq edərək Avropa İttifaqının diskriminasiya xarakterli tədbirlərinə cavab verə bilər. Avropa Parlamentinin qərarı ekoloqların vəsadəti əsasında qəbul edilib. Onlar iddia edirlər ki, palma yağının istehsalını artırmaq məqsədi ilə plantasiyalar genişləndirilir. Bu genişlənmə tropik meşələrin qırılması hesabına baş verdiyindən biomüxtəliflik pozulur. Son nəticədə bir çox bitki növü və heyvan cinsi təhlükədə qalır, xüsusən də orangutan meymunları.
Bazarda da son 2 ildə maraqlı proseslər baş verir. 2022-ci ildə daxili bazarı tənzimləmək üçün İndoneziya hökuməti palma yağının ixracına qadağa qoymuşdu. Nəticədə may ayında yağın 1 tonunun qiyməti Rotterdam limanında 1800 dolları keçmişdi. Halbuki 2022-ci ilin yanvarında eyni limanda qiymət 600 dollara çatmırdı. Ötən dekabrda ixrac məhdudiyyətləri aradan qalxsa da palma yağı bazarında gərginlik hökm sürür. Ukrayna münaqişəsi nəticəsində günə baxan yağının 3 əsas ixracatçısı Ukrayna, Rusiya və Belarusun bazara məhsul çıxarmaq imkanları məhdudlaşıb. Son nəticədə bugün xammal birjalarında palma yağının 1 tonunun qiyməti 3400 dollara çatıb. Yeri gəlmişkən palma yağı qənnadı və qida sənayesinin vacib elementidir. Hər il istehsal olunan yağın 70% məhz bu sahədə istifadə edilir. Bundan başqa palma yağından kosmetika məhsulları, sabun və biyoyanacaq da hasil edilir. Vüqar Ələsgərov, Könül Məmmədova, İqtisadiyyat Xəbərləri. İqtisadiyyat xəbərlərinə baxırsınız. ABŞ-də inflyasiya tempi ciddi şəkildə zəifləyib. Əgər apreldə inflyasiya 4,9% idisə, mayda bu göstərici 2 illik minimuma, yəni 4% düşüb. Ötən il isə ölkədə 9% ötən inflyasiya 40 illik rekordu təzələmişdi. Əmək Departamentinin məlumatına görə, inflyasiyanın azalması istehlakın artması ilə nəticələnib. Ekspertlər isə hesab edirlər ki, bu nəticəyə əsaslanaraq Federal Ehtiyatlar Sistemi bugünkü iclasında uçot dərəcəsini artırmayacaq. Lakin FED onlardan fərqli olaraq inflyasiyanın yüksək olduğunu düşünür. Avropa İttifaqı nadir torpaq elementlərinin hasilatı müqabilində Latın Amerikası və Karib hövzəsi ölkələrinə 10 milyard avro dəyərində sərmayə qoymağı vəd edib. İnvestisiya ilk növbədə Mercosur ölkələrində iqlim dəyişikliyi ilə mübarizə, yaşıl enerji və rəqəmsal iqtisadiyyatın inkişafı layihələrinə yönəldiləcək. Cənubi Amerika ümumi bazarı Mercosur 10 ölkəni birləşdirir. Avropa Komissiyasının prezidenti Ursula von der Leyen'də litium üçbucağı adlanan Boliviya, Çili və Argentina turnesinin arxasında ittifaqın xammal ehtiyatları dayanır. Avropalı diplomat Braziliyanın keçmiş prezidenti Jair Bolsonaro tərəfindən dayandırılmış Avropa İttifaqı Mercosur danışıqlarının bərpasını istəyir. İnanıram ki, Avropa İttifaqı Mercosur sazişini imzalaya biləcəyik. Artıq ilk məktub mübadiləsi olub. Biz hər iki tərəfin qazanacağı bu sazişin imzalanmasını səbirsizliklə gözləyirik. Bu arada Çində neft hasilatı artır. Dünyanın ən böyük idxalçısının əsas istehlakçıya çevriləcəyi ilə bağlı fikirlər də formalaşır. Ətraflı əməkdaşımız Samir Cabbarovun materialında. Çinin əsas neft yataqları Sin, Tizian, Uyğur Muxtar bölgəsindədir. İlkin hesablamalara görə həmin bölgədə 19 milyard barel neft ehtiyatı var. Amma hələ ötən əsrin 70-ci illərindən qara qızıl xaricdən idxal olunur. Qeyd edək ki, vaxtilə Sovet İttifaqından sərfəli qiyməti alınan neft də bu idxalda böyük yer tutur. Ölkədə neft yataqlarının kəşfiyyatı və işləməsinə vəsait qoymaqdansa enerji ehtiyatlarının xaricdən alınmasına üstünlük verilib. Amma qlobal iqtisadiyyatın sürətli inkişafı vəziyyəti tamamilə dəyişib. Neft amili kəskin asıllığı da yol açır. Hələ 30 il əvvəl bir çoxları Datsin bölgəsinin zəngin təbii ehtiyatlarına istinad edildi. Hazırda aparılan işlər asan yolla Çinin nəhəng neft dövlətinə çevriləcək deməkdir. Hələ ki, tələbatın 70% idxal hesabına ödənilir. Halbuki, min illiyin əvvəlində bu rəqəm 10%-dən aşağı idi. Ölkənin 3 ən böyük neft şirkətlərindən biri olan China National Offshore Oil Group-un dərin sularda qazma texnologiyasının inkişafına böyük vəsait xərcləməsi də məhz idxal asılılığının azaldılmasına hesablanıb. Çin neft şirkəti Çin və Koreya yarımadası arasındakı Bohai körfəzini ölkənin ən böyük neft yatağına çevirib və dövlət şirkətləri Cənubi Çin dənizinin şərqində Liuhua və digər yataqları genişləndirir. Ötən il Çinin neft hasilatının 60% dəniz quyularının payına düşüb. Hazırda Chevron və Shell kimi böyük neft şirkətləri hələ də sektorda liderdirlər. Amma buna baxmayaraq, Çin şirkətlərinin də dənizin daha sərt və dərin hissələrində qazma işləri aparılması üçün rəqabətə qoşulacağı gözlənilir. Çin enerji idxalı marşrutlarını mümkün qədər artırmağa və şaxələndirməyə çalışır. Həm də ölkə gün ərzində 4 milyon barel neft istehsal etmək gücünə malikdir. Bu isə İrandan təxminən 20% çoxdur.
Neft yataqları əsasən dağlıq ərazilərdə yerləşdiyi üçün bir barelin maya dəyəri 60-80 dollar arasında dəyişir. Lakin dünya birjalarındakı yüksək qiymətlər Çinin neft siyasətinə yenidən baxmasına zərurət yaradıb. Samir Cabarov, İqtisadiyyat Xəbərləri. Azərbaycan və Birləşmiş Ərəb Əmirlikləri arasında hökumət innovasiyası və rəqabətlilik forumu keçirilib. Tədbir Azərbaycan Respublikasının prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin və Birləşmiş Ərəb Əmirliklərinin Kabinet İşləri Nazirliyinin birgə təşkilatçılığı ilə reallaşdırılıb. Forumun keçirilməsində əsas məqsəd asan xidmət təcrübəsinin Birləşmiş Ərəb Əmirlikləri ilə paylaşılması, dövlət xidmətləri müvafiq sahə üzrə potensialının artırılması, xidmətdə mükəmməllik, könüllülük təcrübəsi sahəsində bilik və qabaqçıl təcrübələrin mübadiləsidir. Azərbaycan Birləşmiş Ərəb Əmirlikləri Hökumət İnnovasiyası və Rəqabətlilik Forumunda bildirildi ki, Birləşmiş Ərəb Əmirliklərinin Kabinet İşləri Nazirliyi tərəfindən idarə olunan Hökumət Akselerasiya proqramının Azərbaycan tərəfi ilə paylaşılması da nəzərdə tutulur. Birləşmiş Ərəb Əmirliyi bu sahədə kifayət qədər inkişaf etmiş, öz modelləri olan, öz həlləri olan bir ölkədir və bu iki ölkə arasında geniş təcrübə mübadiləsinin aparılması, fikir mübadiləsinin aparılması və Azərbaycanın asan modelinin Birləşmiş Ərəb Əmirliyində və onların hökumət akselerasiya proqramı və digər innovativ həllərinin Azərbaycanda tətbiqi ilə bağlı geniş fikir mübadiləsi və razılıqlar əldə olundu. Vurğulandı ki, iki ölkə arasında tarixi bağlılıq və adətlərdəki yaxınlıq idarə etmə dövlət xidmətlərinə əl çatanlığın təmin olunmasında da müşahidə olunur. Təsadüfü deyil ki, Prezident İlham Əliyevin təşəbbüsü ilə yaradılan asan xidmət təcrübəsindən biz də geniş istifadə etməyə çalışırıq. Düşünürük ki, vətəndaşlara innovativ xidmətlərin göstərilməsində biz də təcrübəmizi az da olsa təklif edə bilərik. Ölkəmizdə bu sahədə kifayət qədər təcrübəli mütəxəssislər var. Sevindirici hal budur ki, Azərbaycan Prezidenti bu məsələlərə detallı yanaşır və bu sahənin inkişafına çalışır. Forumda Azərbaycanla Birləşmiş Ərəb Əmirlikləri arasında işğaldan azad olunan ərazilərdə innovasiyalar sahəsində mümkün əməkdaşlığa da toxunuldu. Həmin ərazilərimiz bizim üçün yaşıl enerji zonası elan olunubdur. Bizim prioritetlərdən biri eyni zamanda innovativ iqtisadiyyatdır və bu baxımdan həmin ərazi bizim üçün eyni zamanda dost ölkələr və onların şirkətləri, nümayəndələri üçün, təmsilçilər üçün bir platformadır ki, orada ən müəssir texnologiyalar, innovativ həllərlə bağlı biz birgə işləməyə hazır və açığıq. Qeyd olundu ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi xidmətlərin 90%-nin rəqəmsallaşdırılmasına nail olub. Sonda Birləşmiş Ərəb Əmirliklərinin Kabinet İşləri Naziri Məhəmməd Əl-Qərqaviyə asan xidmət ilə səmərəli əməkdaşlığa görə Azərbaycan Respublikasının medalı təqdim olundu. Rövşən Əliyev, Fərəc Babayi, Lalə Məmmədova, İqtisadiyyat xəbərləri. Hörmətli tamaşaçılar, son olaraq qaynar xəttimizi diqqətinizə çatdıraq 051-511-1956 nömrəsinə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə bizə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Bax belə, bugünlük mən sizinlə sağollaşıram. Azərbaycan televiziyasının efiri isə saat 17-də çıxışa doğru verilişi ilə davam edəcək. Maraqlı müzakirələr var. İzləməyi unutmayın. Diqqətinizə görə təşəkkür edirik.